Həkimlə bir gün. Artıq həkimlə bir gün verilişi mən Azər Axşamla bərabər olacaq. Biz həkimlərlə bərabər oyun oynayacaq. Necə sizin sevdiyiniz insanın dişləri bax belə olsaydı, sevərdiniz onu? Və təbii ki, qaliblərə hədiyyə edəcək. Belə qalib olmayanlar. Təbrik edirəm, siz növbəti hədiyyəni də qazandınız. İndi isə növbəti oyun. Gəlin. Seçin, doğruluq. Sürüşdü birdən-birə, dəydiz üstə yerə. Yoxsa cəsarət. Və əlbəttə ki, ən vacib, maariflənəcək. Birlikdə əylənəcəyik. Diqqətli olun, sual belədir. Elə isə diqqətli olun, doktor. Tapın görək, kim kimdir? Buyurun. Salam, doktor. Hazırsınız?